Eşit gülün, eşit məni. Ünvanına gələcəyəm. Xoş günündə, xoş anında baharına dönəcəyəm. Ay ulduzlu bir gecədə bizə yaxın xan küçədə gözəl gördüm sən incədə. Deməm, daha öləcəyəm. Nalə çəkib, selə dönüb, nəğmə kimi dilə dönüb, ətir saçan gülə dönüb, eşq bağında bitəcəyəm. Baxça bağın çiçəyisən, söz dünyamın ləçəyisən, gözəllərin göyçəyisən, həsrətinə dözəcəyəm. Sevənlər həsrətdən ölməz, hər oğul qurbətdən dönməz. Yar yolunda eşqim sönməz, işığına gələcəyəm. Əlvahidəm, sözüm sözdür, ocağımda közüm közdür, hər əzaba ürək dözdür. Bu ürəklə sevəcəyəm, bu ürəklə sevəcəyəm.